Lavrov Azərbaycana 5 rayonu qaytarmaq müqabilində Dağlıq Qarabağın Azərbaycandan qoparılması, Laçın və Kəlbəcərin haqqında heç bir söhbətin aparılmaması Azərbaycan dövlətçiliyi üçün çox böyük biabırçı bir faktdır. Və bizim nümayəndə heyətin bu barədə verdiyi açıqlama mənə bəlli deyil. Mən bu cavabı almaq istəyirəm. Bilmək istəyirəm ki, Sahibə Qafarov orada məktəblərdən, Lavrovun Slavyan Universitetinə səfərindən, Lomonosov və birinci Seçinov adına birinci Moskva Tibb Universiteti barədə danışdıqlarından savayı nə danışıb? Bilmək istəyirəm bunu. Mən anlaya bilmirəm ki, Azərbaycan nümayəndə heyətinin rəhbərində olan şəxslər, Azərbaycanı təmsil edən şəxslər niyə bu adamlar qarşısında əyilirlər? Niyə bu adamlar qarşısında susurlar? Azərbaycanda hökumətin, Azərbaycanda parlamentin formalaşmasına bugünə qədər Rusiyanın ermənipərəst lobbisi qərar verib. Ona görə bizim nazirlərin sırasında erməni əsilli adamlar var. Ona görə bizim parlamentin daxilində erməni qrupuna aid adamlar var. Ona görə bizim diplomatik korpusa erməni əsilli adamlar var. Biri də həmin orada oturmuşdu, Polad Bülbüloğlu. Təzə məlumat almışam ki, onun xalasının əri Gözəlov adlı soyadlı bir nəfər, erməni milliyyətindən olan bir nəfər, Tiflisin keçmiş KGB rəhbəri, sən demə, Polad Bülbüloğlu'nun xalasıymış. Çıxsın təksif versin ki, belə bir fakt yoxdur. Deməli, Polad Bülbüloğlu'nun hələ ən azı başqa məlumatlar da var. Polad Bülbüloğlu'nun xalası uşaqları ermənidirlər. Ermənidən törüyüblər. Ermənidən törüyənlərin yaxın qohumlarının Azərbaycan dövlətini təmsil etməsi yol verilməzdi. Hatta səslənib ki, bu adam Azərbaycan muzeylərindən əntiq əşyalar oğrayıb. Çıxıb ona izahat verməlidir. Əlbəttə ki, erməni qohumluğu olan, dərin erməni bağlılığı olan bu adamlar Azərbaycanın nə mədəniyyəti, nə keçmişi, nə tarixi, nə varı dövləti barədə, nə torpaqları haqqında düşünməyəcəklər. Təsadüfü deyil ki, Azərbaycan ziyalı heyəti arasında Ermənistana səfərdən sonra Polad Bülbüloğlu Azərbaycanlıların ermənilərlə barışmasını Azərbaycanda təbliğ edirdi. İndi utanmaz-utanmaz oturub orada Lavrovla üzbəüz Azərbaycan dövlətini Rusiyada təmsil edən adam statusunda fəaliyyət göstərir. Və nə qədər ki, erməni bağlılığı olan Rusiyanın müvafiq qurumlarından, müxtəlif mafiyöz qruplarından Azərbaycanda təyinat almasında iştirakı olan Rusiyanın vəzifə tutan adamlarının Azərbaycanda hakimiyyətdən təmizlənməsi baş verməyib, biz Dağlıq Qarabağ məsələsində, bu cür bəyanatların qarşısında, torpaqların azad edilməsi məsələsində heç bir məsələyə nail ola bilmərik. Azərbaycanda Rusiya məktəblərinin sayın artmasından danışır Qafarova. Bu xanım Qafarova bilməlidir ki, dünənləri, son imtihanların yekunları aşkarlanıb. Bu Qafarova bilir ki, Rus məktəblərində minimum bal 250, Azərbaycan bölmələrində 400 baldır. Azərbaycan bölmələrində təhsil alan uşaqlarımızın, evlatlarımızın bilik səviyyəsi Rus bölmələrində oxuyan uşaqlardan təxminən 2 dəfə üstündür. Nəyə görə artırır Rus məktəbləri? Nəyə görə fəxr edirsiniz Rusların qarşısında? Nədir sizin niyyətiniz? Dünənləri açıqlanan nəticələr bir daha göstərir ki, Azərbaycanda Rus məktəblərinin saxlanması qanunsuz işdir. Lazımsız işdir və Azərbaycan xalqının gələcəyinə vurulan zərbədir. Baxın, yalnız Tibb Universitetindəki fərqə baxın. 374 bal toplamış, rusbaş bir Rusiya sevimlisi, Rus bölməsini qurtarmış bir adam pulsuz müalicə fakültəsinə daxil olur. Təkrar edirəm, 374 bal toplamış Rus bölməsinin bura abituriyenti Azərbaycan Tibb Universitetində 374 baldan pulsuz şöbəyə daxil olur. Azərbaycan bölməsini qutaran həmin şəxs, yəni o fakültənin o pulsuz bölməsinə, şöbəsinə qəbul olunan şəxs azı 600 bal yığmalıdır. Niyə bu cür fərq olmalıdır? Bu diskriminasiya deyil, nədir? Nəyə görə bu adamlar bərabər şəkildə konkursa buraxılmırlar? Nəyə görə Azərbaycan bölmələrini qutaran bizim evlatlarımız 400-500 bal topladıqları halda, 600 bal topladıqları halda pullu təhsilə gedirlər. Rus bölməsini qutarmış bu Rusbaş 374 balından pulsuz təhsildə oxumalıdır. Nəyə görədir bu seqregasiya?
Çünkü bizim başımızda duran adamlar Rusbaşdılar. Rusiyanın agenturasıdılar bir çox hallarda. Sahibə Qafarov da gedir orada pişiklənir Lavrovun qabağında, erməni Lavrovun qabağında ki, bizdə bu qədər məktəb var. Başınıza dəyilsin sizin o məktəblər. Başınıza dəyilsin bu məktəblər ki, Azərbaycan bölmələrindən 2 dəfə az bal yığırlar və pulsuzlarda gedib oxuyurlar. Bax, budur sizin simulyasiyanız, Rus bölmələrinin simulyasiyası. Zəhmət çəkin, bıraxın bu adamları bərabər konkursa. Azərbaycan bölmələrində oxuyan uşaqların savad səviyyəsi 2 dəfə Rus bölmələrindən artıqdır. 2 dəfə. Bunu imtahanların nəticəsi göstərir. Bu kütbeyinləri Rus bölmələrində oxutdurduğumuz adamları bıraxmayın bərabər olmayan şərtlərlə institutların daxilinə, universitetlərimizə. Nəyə görə Azərbaycan bölməsində oxuyan valideynləri, uşaqları 500-400 bal yığdıqları halda 4000-4500-5000 manat pul vermədilər təhsil haqqına görə. Nəyə görə? Çünki ana dillərinə çoxdur münasibətləri, ana dillərini sevirlər, satqıncılıq eləməyiblər, ana dilini satmayıblar ona görə. Bu bərabərsizliyi yığışdırmaq lazımdır. Bu aparteiddir. Azərbaycan dövlətində Azərbaycan dilinə qarşı aparteid siyasətidir. Mən Məleykə Abbas Sadəyə səslənirəm. Bu adamlar Azərbaycanın orta məktəblərində təhsil almış, müxtəlif bölmələrdə təhsil almış adamlar bərabər şərtlərlə buraxılmalıdırlar universitetlərə. Konkursların arasında bərabər olmalıdır. 347 balla müalicə fakültəsində nə tər təhsil almaq olar pulsuz bölmədə? Nə biləcək bu, necə həkim formalaşacaq? Kim yaradıb bu ayrı seçkiliyi Azərbaycanda? Kimdir bunun müəllifi? Sahibə Qafarovalar. Və bu məsələlərə görə Ceyhun Bayramov, Mikhail Cabbarov, Azərbaycan dərsliklərində erməni bayrağını əks elətdirən, Azərbaycanın torpağını arçaq kimi yazdıran bu adamlar Azərbaycan hakimiyyətində yer tuta bilməzlər. Erməni əsilli nazirlər, Azərbaycan dilində danışmaya bacarmayan nazirlər hakimiyyətdən qovulmalıdırlar bir an əvvəl. Onlar yaradıblar bu şəraiti. Bu kütbeyinlər arasında Azərbaycan bölmələri ilə yaradılan fərq Azərbaycanda insanların hüquqlarının tapdalanmasından başqa bir şey deyil. Qabiliyyətli uşaq varsa Rus bölməsində buyursun, oxsun. Bu nədir 347 balla tibb universitetinin müalicə fakültəsində gələcək həkim kimi formalaşan adam Azərbaycan bölməsində 2 dəfə az səs yığır, gedir oturur pulsuz səhsizdə. Nəyə görə bu belə olmalıdır Məleykə Abbaszadə? Təhsil naziri nəyə görə bu belə olmalıdır? Nədir bu ayrı seçkiliyin səbəbi? Çünki bunların içində qan qarışıqlar var. Çünki siz Rusiyanın tərəfindən təyin olmuş vəzifələrə yığışdırmaq lazımdır bunu. Mən qayıdıram Kələntarovun sözlərinə. Lavrov bilməlidir ki, Dağlıq Qarabağda daxil olmaqla Laçın Kəlbəcər Azərbaycan torpaqlarıdır. Və Azərbaycan xalqının ən azı müxalif hissəsi, müxalifətin bizim kimi düşünən hissəsi, bizim partiyanın tərəfdarları, bizim partiyanın üzvləri torpaqlarımızın tam azad olmasının tərəfdarıdırlar. Bu yolda Türkiyə ilə Azərbaycanın birgə fəaliyyət göstərməsi arzusundadırlar. Bu yolda biz müxaliflər Prezident Əliyevə dəstək verməyə hazırıq ki, torpaqlarımız azad olunsun. Bir dəfə də olsun bu məsələdə tərəddüd etməməlidir. Bir an olsun belə tərəddüd olmamalıdır prezidentin. Bu məsələdə qətiyyətli mövqə tutmaq lazımdır. Mən ona əmin eləyirəm ki, Azərbaycanın bütün vətənpərvər kəsimi, Azərbaycan ordusunun qeyrətli evladları, Azərbaycan cəmiyyətinin mütləq əksəriyyəti Prezident Əliyevin arxasında duracaqlar. Bu törtöküntülər ki var, Rusiyadan yemlənən törtöküntülər, Rusiyanın hesabını Azərbaycanda vəzifə tutub milyardlar qazanmış törtöküntülər zaman məsələsidir. Bu məsələdə də Prezident Əliyevə kömək eləyəcəm, mən şəxsən kömək eləyəcəm. Qətiyyətli olsun, ardıcıl olsun və mütləq bu sahədə addımlar atılmalıdır. Torpaqlarımızın azad olması üçün əlimizdən gələn etməliyik, şəhidlərimizin qanını almalıyıq. Bu millətin başını uca eləməliyik. Biz 30 ildir baş aşağı gəzirik. Biz 30 ildir tona gəzirik. Şəhidlərin ruhu bizi bağışlamayacaq. Mən hesab eləyirəm ki, bugün Moskvada bizim müşahidə elədiklərimiz yanlışdır. Azərbaycan dövləti adına yanlışdır. Azərbaycan xalqının şərəfi adına yanlışdır. Ayrı-ayrı məmurlar Azərbaycan dövlətini aşağılaya bilməzlər. Kələntarov gəlməlidir Qafarova, xanım Qafarovanın ayağına. Bizim nümayəndə heyəti
Kələntarovu gözləməməli idi. Qətiyyətli cavablar verilməli idi. Rus məktəblərini gözlərinə soxmaq lazım deyirdi. Torpaqların azad olunması istəyini qabartmaq lazım idi orada. Ermənistana silah verilməsini deməli idi Qafarova və digərləri. Azərbaycan icmasının nümayəndəsi oturmuşdu orada Gəncəliyev. O səsini ucaltmalı idi. Polad Bülbüloğlu danışmalı idi. Səməd Seyidov danışmalı, iki qatlanmalı lazım deyirdi Lavrovun qabağında. Utanmırlar, iki qatlanırlar Lavrovun qabağında. Ayıb olsun sizə. Ayıb olsun sizə. O Azərbaycan xalqının təzimidir, o sizin şəxsən özünüzün təzimidir. Rus istəbləşmətinə verdiyimiz təzim və qarşılıqdır. Mən xəcalət çəkdim öz nümayəndə heyətimizdən. Azərbaycan dövlətçiliyinin üz qarasıdır bu adamlar. Yığışdırın bu münasibəti. Azərbaycan xalqı torpaqlarının azad olmasını istəyir. Zəhmət çəkin, düz ya əyri, saxta və yaxud düz parlamentdə oturmuşsunuz, nazirliyidə oturmuşsunuz, hansı vəzifədə oturmuşsunuz oturun. Azərbaycan xalqının maraqlarını qabardın, unutmayın, ayaq altına atmayın. Bu millət sizi bağışlamayacaq bunlar elə söz. Bugünləri xalq torpaqlarının azad olmasını istəyir. Bugün xalq Azərbaycanın öz ərazilərinə qayıtmasını istəyir. Bugün erməni separatçılarının, erməni terroristlərinin torpaqlarımızdan azad olmasını istəyir. Bu əksəriyyətimizin fikridir. Mən əminəm ki, əksəriyyət bu cür düşünür. Və dövlətin başında duran şəxsləri ilk növbədə, növbəti dəfə Prezident Əliyevə müraciət edirəm. Hörmətli İlham müəllim, siz qətiyyən tərəddüd etməyin. Bu millətin qeyrətli evladları qeyrətsizlərindən qat-qat çoxdur. Siz ətrafınızda olan adamların keyfiyyəti ilə bu millətə qiymət verməyin. Ətrafınızda keyfiyyətli adamların sayı qat-qat keyfiyyətsizlərdən azdır.